Bu mövzuya keçməsən əvvəl isə bizim ənənəvi rubrikamız indi təqdim olacaq. Söhbət Viktorinamızdan gelir. Qalib ol rubrikasının iştirakçısı məlumdur. Az sonra onunla ünsiyyət quracaq. Bizimlə qalın. Bizə Naxçıvandan zəng vurubdu Kamran bəy. Kamran bəy, sabahınız xeyir olsun. Salam, sabahınız xeyir. Nəzri xanım, Sofiq bəy. Necəsiniz? Sağ olun, siz necəsiniz? Biz də yaxşıyıq, çox sağ olun. Bakıda küləkli hava var. Naxçıvanda necədir hava? Hansı bölgəsindəsiniz? Səhər küləkli olur, bir də axşam bir balaca, bu neçə gündür. Ancaq günorta nəfəs almaq olmur. Naxçıvanın özündəsiniz. Ordubad, Culfa, Babək, hansı istiqamətində? Mən şəhərdə yaşayıram, şəhərin mərkəzində. Çapuz tərəf bir balaca sərin olur, ancaq digər bölgələr isti. İsti olur. Yaxşı, yaxşı. Mən istəyirəm ilk sualınızı səsləndirim. Nəsimi filmində Nəsimi obrazını hansı aktyor canlandırıb? Rasim Balayev. Bəli, tamamilə doğrudur. Və ikinci sualımızı səsləndirirəm. Heç Hənanın yeridir replikası hansı Azərbaycan filmindəndir? Deyir, naxaq Hənadan sözə taşsın. Əlbəttə ki, olmasın, bu olsunlar. Bəli, tamamilə doğrudur. Bugün asan suallar oldu, hə, haradasa? Yəni, bir qədər Azərbaycan kinosunun tarixi ilə bağlı məlumat olan şəxslər bunu qazana bilərdir hədiyəmizi. Kamran bəy, sizi təbrik edirik. Siz bizdən Park Sinemadan 2 nəfərlik bilet əldə etdiniz. Gəlib Bakıda baxa biləcəksiniz bu filmlərə? Evlatlarım Bakıdadır, gəlib bunlar. Yaxşı, çox gözəl. Gəlib Azərbaycan televiziyasından əldə edə bilərlər.